Hər birini salamlayıram, əziz abonentlər, xoş gördük sizləri. Bugün sizlərlə istəyirəm ki, üç bucaqlarda median anlayışı, medianla bağlı olan qaydalar, düsturlar, yəni mediana aid bütün xassələri izah edim, onlara aid misal nümunələri göstərim. Bilirsiniz də, başlamışıq ki, hər bölmənin ən önəmli hissələrini bu cür qızıl qaydalarla çəkəcəm. Bundan əvvəl də bir çox video çəkmişəm, kanalda var. Belə videoların ardını gəlməni istəyirsinizsə, kanala abunə olub və yazmağı unutmayın. Bütün bu kitablar bizim nəzəriyyə kitabımızdadır. Ümid edirəm ki, hər birinizdə var bu kitab. Birinci hissə üçün çox super kitabdır. Bir də əziz şagirdlər, onu da bildirim ki, artıq bizim sınaqlar qrupumuzun 4-cü qrupda açıldı. Oktyabrın 10-u, yəni dünənləri, 4-cü sınaq qrupda açıldı. Artıq ayın 15-i 5-ci sınaq qrupu açılacaqdır. Çox möhtəşəm sınaqlar işləmək istəyirsinizsə, çoxlu sayda və möhtəşəm şəkildə sınaqlar işləmək istəyirsinizsə, buyurun həmin sınaqlar qrupuna qoşula bilərsiniz. Və orada çoxlu sayda sınav işləyib, öz biliklərinizi gücləndirə bilərsiniz. Bu nömrəyə yazıb sınav qrupuna qoşula bilərsiniz. Eləcə də onlayn dərslərə qoşulmaq üçün bu nömrə, əyani dərslərə qoşulmaq üçün də bu nömrəyə yaza bilərsiniz. İndi isə gəlin keçək median. Birinci median nədir? Median, yəni sadə anlayışından başlayacağım, yavaş-yavaş mürəkkəbləşdirməyə doğru gələcək. Əziz şagirdlər, median üç bucağın, elə bil, çəkildiyi tərəfini yarıya bölür. Çəkildiyi tərəfini yarıya bölür. Aha, belə, bu şəkildə. Yəni, gördüyünüz kimi bu mediandır, BM medianıdır. Çəkildiyi, bax, bu tərəfini inədi, yarıya böldü. Bax, bu zaman BM məsayıdı, BM oldu, median. İndi üç bucaqda istəyirəm ki, müxtəlif medianlar çəkiləndə necə olur? Bax, buradan bütün xırdalıqlarını izah eləmək istəyirəm. Bu medianı çəkək. A, A bir medianı. Bu medianı çəkək. B, B bir medianı. Buradan da bu medianı çəkək. C, C bir medianı. Üç bucağın üç medianı olur. Və onların üçü də daxildə kəsişirlər. Yəni, daxili oblastda kəsişirlər. Kənarda kəsişmir. Yəni, medianların üçü də daxildə kəsişir, daxili oblastda. Və medianların kəsişmə nöqtəsinə ağırlıq mərkəzi deyilir. Ağırlıq mərkəzi medianların kəsişmə nöqtəsidir. Medianların kəsişmə nöqtəsidir. Yəni, bunun adı var. Gördünüz ki, bəzi misallarda deyir ki, ağırlıq mərkəzi verilib. Əgər siz bilməsəz ağırlıq mərkəzi nədir, onda onun medianların kəsmə nöqtə olduğunda bilməyəcəksiniz. C ağırlıq mərkəzi medianların kəsmə nöqtəsidir və medianın xassəsi var. Medianlar kəsişdikdə təpədən başlayaraq ikinin bir nisbətində bölünür. Təpədən, yəni böyük hissəsi təpədən olan hissəsidir. Bax, burada bura x desəm, bura oldu 2x. Bura y desəm, bura oldu 2y. Pro Z desəm, pro oldu 2Z. Özünüz də gördünüz ki, təpədən başlayaraq 2-nin bir nisbətində bölündü. Yəni, bax, təpədən olan hissəsi böyükdür. 2Z-nin Z-də nisbəti 2/1-dir. 2X-in X-də nisbəti 2/1-dir. 2Y-in Y-də nisbəti 2/1-dir. Bax, bu oldu medianın xassəsi. Bunu, məsələn, belə də yazırlar ki, məsələn, AG-nin CA-ya, CA-1-ə nisbəti 2/1 və yaxud da CG-nin G, C1-ə nisbəti bərabər 2/1, eləcə də BC-nin G, B1-ə nisbəti 2/1. Yəni, təpədən başlayaraq olan nisbətləri 2/1 şəkilindədir. Bu da artıq etdi, burada görürsən də artıq hamısı. Məsələn, A, A1-in AG-yə nisbəti nə olacaq? A, A1 3Y-dir, A, C isə 2Y, 3/2 olacaq. Yəni, bu əsas xassəsidir ki, medianlar, deməli, təpədən başlayaraq 2-1 nisbətində bölünürlər. Bu medianın əsas xassəsidir. Burada isə A, B, C medianın düsturlarını yazmaq istəyirəm. Medianın 3 düsturu var. Bu, B, B, 1. Bu, A, A, 1. Bu da C, C1. Deməli, bu tərəfə olsun
A tərəfi, bu tərəf olsun B tərəfi, ya da ki, hələ olsun bu tərəfdə B tərəfi, bu tərəfdə olsun C tərəfi. Üçbucağın elə bir üç tərəfi var. A-dır, B-dir, C-dir. Heç bunu bu qədər mən belə sadə çəkim ki, tam başa düşəsiniz, sadə dildə çəkim bunu. Tam anlayasınız bunu. Belə. A, B, C. A tərəfinə, C tərəfinə çəkilən mediana əlbəttə ki, MC deyirik. B tərəfinə çəkilən mediana MB deyirik. A tərəfinə çəkilən mediana da MA deyirik. Onda medianların tapılma düsturu belədir. MA bərabərdir 2 dəbir kök altında 2 B kvadrat, 2 C kvadrat, sıx A kvadrat. Yəni, median hansı tərəfə çəkilibsə, həmin tərəfin kvadratı çıxılır. Məsələn, burada median A tərəfinə çəkilibsə, A tərəfinin kvadratı çıxılır. O birisi median belədir ki, M, B bərabərdir 2 dəbir kök altında 2 C kvadrat, 2 A kvadrat, sıx B kvadrat. Çünki burada da B tərəfinə çəkilib median, ona görə B kvadratı çıxılır. MC isə bərabərdir 2 dəbir kök altında 2 A kvadrat, 2 B kvadrat, sıx C kvadrat. Bax, bu da medianların tapılma düsturlarda əsasdır. Bunlar da çox vacibdirlər ki, yəni üç bucağın üç tərəfi verilərsə, medianı necə tapaq? Bax, bu düsturlarla siz medianı tapacaqsınız. İndi keçəcəm medianda digər qaydalara. Əziz şagirdlər, siz bilməlisiniz ki, medianda tutaq ki, iki dənə median perpendikulyardırsa, məsələn, bax, bunlar perpendikulyardır. Bu, CC1, AA1. Tutaq ki, bu MA medianıdır. Bu da, məsələn, MB medianıdır. Üç bucaqda əgər iki dənə median bir-birinə perpendikulyardırsa, onda həmin perpendikulyar medianların kvadratları cəmi bərabərdir. Perpendikulyar olmayan, yəni o birisi medianın kvadratına bir dənə düstur var tərəflərlə bağlı. Tutaq ki, bu A tərəfidir, bu da B tərəfidir, burada C tərəfidir. Onda olacaq A kvadrat plus B kvadrat bərabər 5C kvadrat. Bu iki düstura yaxşı baxın. Bu iki düstur nə vaxt doğrudur? Əgər üç bucağın iki dənə, əgər üç bucağın iki dənə medianı bir-birinə perpendikulyardırsa, onda bax, bu iki düstur doğrudur. Burada ki, nədir? Həmin o, bu A ilə B hansı tərəflərdir? Gördüyünüz kimi, o perpendikulyar medianların çəkildiyi tərəflərdir. Onların kvadratları cəmi bərabərdir. Median çəkilməyən tərəfin kvadratının 5 misli. Median çəkilməyən tərəfin kvadratının 5 misli. Bir də ki, əgər üç bucağın iki medianı perpendikulyardırsa, perpendikulyar medianların kvadratları cəmi bərabərdir perpendikulyar olmayan medianın kvadratına. Bu da medianlarla bağlı, yəni medianlar əgər perpendikulyardırsa, bax, bununla bağlı olan vacib düsturdur. Sonra başqa vacib düstur da var. Başqa vacib düstur da var. Burada indi mən sizə çalışacağam ki, misal nümunələri də göstərim. Yəni bu kitabda hamısını qeyd eləmişəm. Bu kitabda hər şey var da, yəni bütün xırdalıq var. Kitabı da istənilən yerdən əldə edə bilərsiniz. Yəni demək olar ki, hər yerdə bunlara aid, deməli, bu, məsələn, mediandırsa, medianat bütün qaydalar, bütün düsturlar, hamısı qeyd olunubdur və salam. Yəni, kitabı alırsınız, başqa heç bir şey ehtiyac olmadır. Deməli, indi sizə nə demək istəyirəm, hansı düsturu demək istəyirəm? Əziz şagirdlər, tutaq ki, tərəf, medianlar verib tərəfi tapmağın düsturu var. A kvadrat bərabərdir 3-də 2 kök altında 2 deməli M B-nin kvadratı plus 2 M C-nin kvadratı çıx deməli M A-nın kvadratı. Başa düşdünüz? O bayaqçı düstura bənzir. Elə bir bayaqları tərəf verilmişdi, medianı tapırdıq. İndi median verilib tərəfi tapırıq. Sonra, məsələn, B kvadrat bərabərdir 3-də 2 kök altında 2 M A kvadrat plus 2 M C kvadrat sıx M
B kvadrat və nəhayət C kvadrat bərabərdir 3 də 2 kök altında 2 M A kvadrat plus 2 M B kvadrat C M C kvadrat. Başa düşdünüz mü? Yəni bəlkə düstur demək olar ki bənziyir. Sadəcə bir dənə 3 də 2 var. Bəlkə burada 2 də 1 var idi. İndi isə burada nə var? 3 də 1 var. Bu da oldu bizim medianları verirlərsə, üç bucağın tərəflərinin tapılması düsturudur. Tarihi etdi, bax, bu düstur. Bayaqları o birisi yazmışdıq. O birisi necə idi? O birisi median vermişdi, daha doğrusu tərəf vermişdi, medianı tapırdıq. Tərəf verib medianı istəyir. Burada isə median verib tərəfi istəyir. Bax, bu da lazım ola bilər sizə. Sonra bu medianların perpendikular olmasına aiddir. Burada bir dənə də düstur yazmaq olar ki, S bərabərdir 3-də 2 MA MB. Yəni, bu nəyə aiddir, əziz şagirdlər? Bu isə aiddir ki, əgər 3 bucağın 2 dənə medianı perpendikulyardırsa, 3 bucağın sahəsi bərabərdir 3-də 2 həmin o perpendikular medianların hasili. 3-də 2 MA MB. Dəqiqdir. Məsələ budur. Məsələ budur. Möhtəşəm Azərbaycan siqnalı. Biraz problem var kimi, siqnal bağlayacaq. Siqnal. Sonra, növbəti, medianlarla bağlı bir önəmli qaydanı da qeyd eləmək istəyirəm ki, əziz şagirdlər, medianlarla bağlı önəmli bir düstur da var ki, medianların kvadratları cəmi bərabərdir. 4-də 3 tərəflərin kvadratları cəminə. Aydındır mı? Yəni, bu da çox vacib düsturdur ki, tutaq ki, 3 dənə median və 3 tərəflə, yəni medianla tərəf arasındakı əlaqə düsturu 3 dənə medianın kvadratları cəmi bərabərdir, tərəflərin kvadratları cəminin 4-də 3 misli. Başqa görə ki, nəyimiz qaldı burada? Hər şeyi dedik, hər şeyi qeyd etdik. Bir dənə də sahələrlə bağlı deyirəm, mediana aid heç bir şey qalmır. Əziz şagirdlər, bir də siz bilməlisiniz ki, bir də siz bilməlisiniz ki, 3 bucaqda tutaq ki, bir dənə median çəkdiyi sahə 2 yerə bölünür. Bax, S, S. Yəni, median sahəni bərabər yerə bölür. Bəs yaxşı, 2 median çəkilsə nə olar, sonra da 3 median çəkilsə nə olar, izah edəcəm indi. Tutaq ki, bu da mediandır, bu da mediandır. A, A1, B, B1. Medianlardır bunlar. Onda bura S, bura S olur, bura 2S, bura 2S olur. Yadda saxlayın. Başa düşdünüz. 2 dənə median çəkiləndə S, S, 2S, 2S. Median belə də çəkilə bilər. Belə də çəkilə bilər median. Tutaq ki, orada təpədən median çəkmişəm. Təpədən median çəkmişəm. Bir də sağ tərəfə median, indi sol tərəfə median çəkirəm. Sol tərəfə də median çəkəndə, bu tərəfə də median çəkəndə. Onda bura S, bura S olacaq, bura 2S, bura 2S olacaq. Aydındır, burada elə bir balaca hissələr S, S, böyük hissələr 2S, 2S. Burada da həmin söhbət, balaca hissələr S, S, böyük hissələr 2S, 2S. Bu 2 dənə median çəkiləndə, bu 1 dənə median çəkiləndə. Əziz şagirdlər, medianların 3-ü də çəkiləndə 6 dənə bərabər sahəli 3 bucaqlara bölünür. 6 dənə bərabər sahəli 3 bucağa bölünür. Məsələn, bunu çəkdik. Bu, B, B1. A, A1. Bu da C, C1. S, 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 S. Yəni, 3 bucağın 3 medianı da çəkilsə, 6 dənə bərabər sahəli 3 bucağa bölünür. Yadda saxlayın. Bir dənə medianı çəkiləndə 2 dənə sahə bərabər, yəni yarı bölür də, sahəni yarı bölür. Bir dənə median sahəni yarı bölür. 2 dənə median çəkiləndə bu cür, 3 dənə median çəkiləndə isə 6 dənə bərabər yerə bölür əziz şagirdlər. Demək olar ki, mediana aid olan bütün düsturları sizə dedim. Yəni, medianın başqa bundan düsturu yoxdur. 2-nin bir nisbətində bölünür, ağırlıq mərkəzi, tərəf verilərsə median tapılması, median verilərsə tərəfin tapılması, sonra medianlar perpendikulyardırsa 2 dənə median onun düsturlarının hamısını yazdım və sahə ilə bağlı düsturları da qeyd elədim. Bitdi, getdi. Mediana aid bütün xassələr dedim, hamısını izah etdim. İndi inşallah növbəti videolarımızda isə nə olacaq?
mediana aid çalışacağım ki, bir 5-10 dənə çox gözəl sual izah edim ki, sizlər medianın misallar üzərində tətbiqində görəsiniz. Yəni burada qaydaları öyrənirsiniz, sonra da misal üzərində tətbiq edirsiniz. Bu cür videoların ardının gəlməsi üçün kanala abunə olub, yazmağı unutmursunuz. Bu kitabda hamısı var. Əldə edin, sizin çox köməyinizə gələcək, satışda var. Və yoxdursa sifariş verə bilərsiniz. Kitab mağazasına yaxınlaşıb sifariş verə bilərsiniz. Sınavlar qrupumuza qoşulmaq üçün də burada mən nömrə qeyd eləmişəm. Gördüyünüz kimi bu nömrəyi yazaraq möhtəşəm sınavlar qrupumuza qoşula bilərsiniz. Bu nömrə isə əyani budaq onlayn dərslərimizdir. Sağ olun, salamat qalın.